Salam hər kəsə. Bu gün sizə qəbulun olmazsa olmaz ən mühüm, ən vacib mövzularından biri olan Atabəylər yaxud Eldənizlər dövləti haqqında məlumat vermək istəyirəm. Ümumiyyətlə uşaqlar biz bilirik ki, bu mövzu çox aktual mövzudur. Hər il qəbulda, istər blokda, istər ikinci şansda, fərqli formatda, belə deyək, fərqli formada bizim qarşımıza gəlir. Oxşarlıq gələ bilər Venn diaqramında hər hansısa bir dövlətlə, yaxud hər hansı bir Azərbaycan dövləti ilə oxşarlıq şəklində düşə bilər. Fərqli oxşar cəhətlər düşə bilər, yaxud ayrıca sırf mövzunun özü ilə bağlı fərqli sual düşə bilər. Hətta ikinci qruplarda situasiyada belə rast gələ bilərik biz bu mövzuya. Ona görə də uzun sözün qısası nə etmək lazımdır? Bu mövzunu başdan ayağa dinləmək, yaxşı dərk etmək, qavramaq lazımdır. Ümumiyyətlə, istər tək Atabəylər dövlətindən söhbət getmir. Hər bir mövzunu mən hər dəfə həmişə öz şagirdlərimə də deyirəm, buradan izləyən şagirdlərə də hər zaman deyirəm ki, uşaqlar, tarixi öyrənməyin ən gözəl yolu, ən asan, ən primitiv yolu bilirsiniz nədir? Hökmdarların dövrünü analiz edərək onları çıxartmaq, oradan nəticə çıxartmaq. Məsələn, mən baxıram bu dövlətdə, yəni Atabəylər dövlətində bu mövzuda mənə 5 hökmdarın adını verir, 5 hökmdarın dövrünü, onların fəaliyyətini verir, düzdürmü? Və mən bu 5 hökmdarın hər birinin dövrü haqqında, həyata keçirdiyi tədbirlər, dövləti necə idarə etməkləri, girdiyi döyüşlər, məğlub yaxud qalib olmaqları və s. Bütün bunlar haqqında mən ətraflı məlumat əldə edildikdən sonra, öyrəndikdən sonra təbii ki, bu mövzu artıq mənim üçün çox rahat olur. Tək mənim deməyim, yəni mən öz timsalımda sizi nəzərdə tuturam. Həqiqətən olduqca rahat olur. Deməli, nə edəcəyik? Baxacağıq hər bir hökmdarın ayrı-ayrılıqda dövrünə. Yəni buradan da sizə belə bir tio verim ki, daha asan yadda saxlamaq metodu. Yəni biz adətən bunu Səfəvilərdə, Səlcuqlarda, Osmanlıda, bir çox dövlətlərdə görürük ki, hansı ki hökmdarları çox olan dövlətlərdən, mövzulardan söhbət gedir. 5 hökmdarın dövrünü bir-bir analiz edəcəyik, mövzunu daha dərindən dərk etmək üçün. Əvvəlcə baxırıq nəyə? Dövlətimizin adı Atabəylər dövlətidir, yaxud Eldənizlər sülaləsi. Eldənizlər dövləti də deyirik biz buna. Bu dövlət Azərbaycanda yaranmış, klassik feodalizm dövründə meydana gəlmiş, Şimali Azərbaycanda yaranmış dövlətimizdir. Təməlini qoyur kim? Təməlini qoyur Şəmsəddin Eldəniz. Neçənci ildə? 1136-cı ildə yaranır, süqut eləyəcək. Neçənci ildə? 1225-ci ildə. Yaxşı, görək Şəmsəddin Eldəniz bu dövləti yaradan şəxs özü kim idi? Nə baş verdi ki, bu insan, adi sıradan bir insan olduğu halda birdən-birə dövlət yaratdı. Hətta Azərbaycanın şimalında dövləti yaratmaqla kifayətlənmədi. Hətta getdi Cənubi Azərbaycanda birləşdirdi və böyük bir Şirvanşahlar, tarixi Şirvanşahlar dövlətini də özündən asılı hala salaraq neynədi? Azərbaycanı 3-cü dəfə, hansı ki Sacilər, Salarilərdən sonra Azərbaycanı 3-cü dəfə vahid şəkildə birləşdirdi. Yəni bu adam bütöv Azərbaycan yaratdı. İndi görək Şəmsəddin Eldəniz kim idi? Şəmsəddin Eldəniz özü Səlcuq Sultanlığında, İraq Səlcuq Sultanlığında bir Atabəy idi. Atabəy də biz kimlərə deyirdik? Sultanların övladlarının təlim tərbiyəsi ilə məşğul olan şəxsə, yəni tərbiyəçilərə. Şəmsəddin Eldəniz özü İraq Səlcuq Sultanı 2-ci Toğrulun oğlu Arslan Şahın Atabəyi idi. Yəni onun təlimi ilə, tərbiyəsi ilə, nizam-intizam qaydaları ilə və s. bunlarla məşğul olan bir şəxs idi. Ümumiyyətlə, Səlcuq Sultanlığı, Səlcuq dövləti parçalanmağa başlayanda, artıq tənəzzül etməyə başlayanda 12-ci əsrdən etibarən biz görürük ki, onun yerində xırda dövlətlər yaranmışdı, yadınızdadırsa. Və həmin dövlətləri idarə edən hakimlər var idi ki, o hakimlər də öz saraylarında, daha doğrusu o hakimlər də İraq Səlcuq Sultanlarının saraylarında onların övladlarına nəzarət edirdi, onların təlim tərbiyəsinə məşğul olurdu. Ki, onlardan biri də Şəmsəddin Eldəniz idi. Şəmsəddin Eldənizin dövrünə baxacağıq. Deməli, 1136-cı ildə mən bəzi hissələri qeyd etmişəm ki, vaxtımız çox getməsin. 1136-cı ildə gəlir hakimiyyətə, dövləti yaradır. Yaxşı, bu adam dedik dövləti necə yaratdı? Şəmsəddin Eldəniz o qədər yaxşı vəzifəsini belə deyə icra edirdi ki, o qədər yaxşı belə deyə şahın könlünü, sultanın könlünü o qədər gözəl fəth eləmişdi ki, Sultan təbii ki, 2-ci Toğrul yox, 2-ci Toğrul zaten onu mükafatlandırmışdı yüksək vəzifələrə onu gətirməklə. Daha sonra 2-ci Toğruldan sonra Sultan Məsud gəlir və Sultan Məsud 1134-cü ildə hakimiyyətə gəlir. Sultan Məsud 1136-cı ildə görür ki, Eldəniz həqiqətən də işində çox düzgün insandır, çox belə deyək, yəni ideal bir insandır, doğrudur, dürüsttür, işini doğru icra edir, heç bir münaqişəyə girmir, saray işlərinə qarışmır. Onun üçün də deyir ki, aha, bu adam tam da bizə lazım olan adamdır. Bunu mükafatlandırmaq lazımdır. Nə edirik? Necə mükafatlandırırıq? Ona iqta veririk. İqta da biz bilirik də ərəblərin dövründən bizə gələn nədir? Hərbi xidmət, yaxud mülki xidmət müqabilində verilən bir bəxşiş idi, bir hədiyyə idi, torpaq idi. Hansı ki, o torpaqda da dediyim kimi illər sonra, əsrlər sonra dövlətlər qurulurdu, imperiyalar yaradılırdı. Və 1136-cı ildə Sultan Məsud nə edəcək? Eldənizə Azərbaycanı, Arranı iqta olaraq verəcək ki, get burada nə istəyirsən yarad. Eldəniz də deyir ki, madam ki, bu torpaq mənə verildi, Azərbaycan mənə verildi və mən dövlət yaradım. 1136-cı ildə adam nə edir? Dövlət yaradır. Paytaxtı deyilir Naxçıvan.
özü hakimiyyətdə olacaq 1175-ci ilə qədər, ta ki oğlu gələnə qədər Azərbaycanı bütöv şəkildə birləşdirir. Baxmayaraq ki, bir də yeri gəlmişkən uşaqlar, Eldəniz dövləti yaradanda da, yaratmamışdan əvvəl də ümumiyyətlə İraq Səlcuq Sultanlığını demək olar ki, özü idarə edirdi. Arslan Şahın sadəcə adı idi orada. Əsl hökmdar tarixi mənbələrə əsasən əsl hökmdar elə Eldənizin özü idi. Yəni adam həm İraq Səlcuq Sultanlığını idarə edirdi, həm də yeni bir dövlət yaratdı eyni vaxtda. Təsəvvür edin necə güclü bir strategiyadır. Bütün Azərbaycanı birləşdirir, Səlcuq Sultanlığını idarə eləyə-eləyə. Bütün hakimiyyətini yayacaq Azərbaycana, vahid şəkildə yenidən Azərbaycanımızı birləşdirəcək. Daha sonra 1160-cı ildə İraq Səlcuq Sultanı sui-qəsd nəticəsində öldürülür. Öldürüləndən sonra 1160-cı ildə Böyük Atabəy titulu alır. Yəni artıq bu adam həm Böyük Atabəydir, yəni sultanın övladının həm böyük tərbiyəçisidir, həm də eyni zamanda az öncə nə dedim, dövləti, sultanlığı idarə edən yeganə şəxsdir, yəni tək şəxsdir. Deməli, nə etdi? Azərbaycanı birləşdirdi, dövləti yaratdı. 1160-cı ildə Böyük Atabəy titulunu aldı. Ardınca nə edəcək uşaqlar? Gedəcək Şirvanşahlar dövlətinə asılı hala salacaq ki, ondan sonra da ərazi Dərbənddən İran körfəzinə qədər daha da genişlənir. Yəni tarixən biz bilirik ki, 861-ci ildə yaranan Şirvanşahlar dövləti uzun müddət, yəni 1538-ci ilə qədər Səfəvilər tərəfindən süquta uğradılana qədər mövcud olmuşdur. Təbii ki, mövcudluğu o qədər də asan olmamışdı. Yəni başqa dövlətlərə belə deyək, təslim ola-ola və yəni bir çox keşməkeşli yollardan keçə-keçə o mövcudluğu qoruyub saxlamışdı. Bu da nə dərəcədə doğru idi bilmirəm. Nəysə ki, Şirvanşahları Eldəniz nə edəcək? Asılı hala salacaq. Ümumiyyətlə biz iki faktı yadda saxlayırıq. Eldənizlər dövlətində iki hökmdar olub ki, Şirvanşahları asılı hala salıb. Bir Şəmsəddin Eldəniz dövləti yaradan şəxs, bir də onun digər kiçik oğlu Qızıl Arslan. Yəni biz bu iki şəxsdə oxşarlıq axtaranda ən birinci nəyə baxacağıq? Şirvanşahların asılı hala salınmasına baxacağıq. Deməli, adam nə etdi? Dediyim kimi Şirvanşahlar asılı etdi, ölkəni daha da genişləndirdi, ərazini Dərbənddən İran körfəzinə qədər genişləndirdi, sərhədləri böyütdü. Onun dövrü olduqca mükəmməl bir dövr idi dövlət üçün. Bir dövlət üçün lazım olan bir hökmdar idi, əsl hökmdar idi. Xalqa lazım olan əsl hökmdar idi. Nəyə görə? Çünki bu insanın dövründə, Şəmsəddin Eldənizin dövründə həm sosial-iqtisadi həyat yaxşı inkişaf eləyir, həm mədəni oyanış baş verir. Bax bu cümlənin altını xətləyirsiniz, cızırsınız ki, mədəni oyanış. Bizə bu termin, bizə bu söz bir çox mövzularda, məsələn Çində falan da rast gələcək müasir dövrdə, bir çox dövlətlərdə, bir çox dərslərdə biz bu sözü görəcəyik. Mədəni oyanış dövrü. Və mədəni oyanış dövrünü biz gördük harda? Şəmsəddin Eldənizin dövründə. Təkcə daxili işlərlə kifayətlənmir. Eldəniz həm də hərbi işlərə vaxt ayırır, hərbi sənətini inkişaf elətdirir. 50 minlik deməli nə edəcək? 50 minlik daimi süvari ordu, 50 minlik ordu yaratmışdı. Şəmsəddin Eldəniz qeyd etdiyim kimi iri feodalları, əmirləri, onların hakimiyyətini məhdudlaşdırır, onların qarşısını alır ki, hakimiyyətə mane olmasınlar. Gəlirik əsas məsələ. Şəmsəddin Eldənizin daxildə gördüyü işlər bizə bəlli oldu. Adam qəşəng dövlət yaratdı, qəşəng də idarə elədi. Yaxşı, görək bəs xarici siyasətdə Şəmsəddin Eldəniz nə etdi ki, bu qədər uğurlu oldu? Dövləti yəni bu qədər qoruyub saxlaya bildi. Şəmsəddin Eldənizin ən böyük uğurlarından biri uşaqlar bilirsiniz nə idi? Gürcülərin hücumunun dəf edilməsi. Düzdür, başlarda o qədər də dəf edə bilmir. Yəni əvvəlcə 1139-cu ildə Gəncədə zəlzələ baş verir və bu zəlzələ zamanı Gürcülər istifadə edir bu qarşılıqdan, daxil olurlar Gəncə ərazisinə, hətta Gəncə qala qapılarını götürüb apardılar Gürcüstana ki, hal-hazırda da qapıların bir tayı Gelat monastırında saxlanılır Gürcüstanda. Yeri gəlmişkən Gəncə qala qapılarını məncə biz xatırlamalıyıq ki, harda nə vaxt rast gəlmişdik, kimin dövründə? Şəddadilər dövlətində rast gəlmişdik, Əbləsvar Şavurun dövründə. O da 12-ci əsr abidələrimizə aiddir. Deməli, 1139-cu ildə Gəncədə güclü zəlzələ baş verir və bu zəlzələdən istifadə edən Gürcülər daxil olur, şəhəri talan edir, əhalini əsir aparır, qapılarınızı da götürüb aparırlar. Təbii ki, Eldəniz bunun qarşılığında nə edəcək? Susub oturacaqmı? Xeyr, oturmayacaq. Ordu yığılacaq, ordusunu biraz gücləndirəcək, biraz işlər görəcək. Ondan sonra 1160-cı illərdə plan var, yəni hazırlaşır ki, geçsin Gürcülər üzərinə. Gürcülərdən aparılan əsirləri, qənimətləri, işğal olunan əraziləri geri qaytarsın və 1160-cı ildə, ümumiyyətlə 12-ci əsrin 60-cı illərin əvvəllərində belə deyək, Gürcülər yenidən hücum eləyir Azərbaycana, Eldənizlər dövlətinə və bu zaman gəlirlər hara? Gəlirlər Dəbil şəhərinə. Dəbil şəhərini işğal edirlər. Dəbil deyim ki, Naxçıvan ərazisidir uşaqlar. Dəbili tuturlar və 1161-ci ildə də dərhal gəlirlər Ani şəhərini tuturlar yenidən. Anini də işğal edirlər. Ancaq Eldəniz dediyim kimi boş oturarmı? Xeyr, oturmaz. Eldəniz nə edəcək? Şəmsəddin Eldəniz 1163-cü ildə Naxçıvan döyüşünə girir. Naxçıvan döyüşündə bir tərəfdə Gürcülər, bir tərəfdə Şəmsəddin Eldənizin ordusu. Təbii ki, kim qalib gələcək Naxçıvan döyüşündə? 1163-cü ildə burada qeyd etmişəm.
Naxçıvan döyüşündə qalib gəldi Şəmsəddin Eldənizin ordusu və Gürcü çarı 3-cü Georgi öz ordusu ilə birlikdə məğlub olub geri qayıdırlar. Eldəniz bir il sonra 1164-cü ildə gedir yenidən Gürcülər üzərinə onları məğlub edir, xəzinəsini ələ keçirir və Dəbil şəhərini azad edir. Amma Ani şəhərini azad eləmir. Ani şəhərinin azad olunması təqribən bir 10 il çəkəcək. Ani şəhərinin azad olunmasını Eldəniz tapşıracaq kimə? Oğlu Məhəmməd Cahan Pəhləvana və Məhəmməd Cahan Pəhləvan hələ hakimiyyətə gəlməmişdən öncə, bax burada diqqətli olursunuz, ən çox dolaşdırılan yerlərdən biri və birincisi buradır. Məhəmməd Cahan Pəhləvanın hakimiyyətinə aid olmayan hissə. Bunu izah edirəm sizə indi. Məhəmməd Cahan Pəhləvan atasının əmri ilə, atasının çağırışı ilə nə edəcək? Gedəcək 1175-ci ildə Ani şəhərini Gürcülərdən azad edəcək. Ondan sonra hökmdar seçiləcək. Vəssalam uşaqlar, bu Eldənizin dövrü bitdi. Yəni Eldənizin dövrü haqqında biz kifayət qədər məlumat verdik, bizə lazım olan məsələləri müzakirə elədik, vəssalam. Və 1175-ci ildə Şəmsəddin Eldəniz hakimiyyətdən gedir və yerinə gələcək onun oğlu, böyük oğlu Məhəmməd Cahan Pəhləvan. Görək onun dövründə nələr var, qeyd etmişik biz bura. Məhəmməd Cahan Pəhləvan 1175-ci ildə 1186-cı ilə qədər hakimiyyətdə olur. Və bu adam hakimiyyətə gələndə bir çox şeyi atasından öyrənir. Təbii ki, dövləti necə idarə eləmək lazımdır, kimlərlə müharibə, kimlərlə dostluq eləmək lazımdır. Və Məhəmməd Cahan Pəhləvanın ilk işi bilirsiniz nə olur? Hakimiyyətə gələn kimi əvvəlcə 3-cü Toğrulun Atabəyi seçilir. O özü 3-cü Toğrulun Atabəyi idi, Sultan 3-cü Toğrulun. Hakimiyyətə gələn kimi nə edir? Dərhal iqta paylayır əhaliyə ki, onu feodallara ki, öz tərəfinə çəksin ki, ona mane olmasınlar. Ardınca atası kimi nə edəcək? 50 minlik ordu yaradacaq, bayaq dediyim kimi. Amma bu ordu atasından fərqli olaraq nizami orduydu. Daha nizam intizamlı, yəni daha da qayda qanunla idarə olunan bir orduydu. Ardınca da paytaxtı köçürür Həmədana. Az öncə dedik ki, Eldənizlər dövləti yarananda paytaxt Naxçıvan idi, düzdürmü? Ancaq Eldənizlər dövlətində biz 2 dənə paytaxt görəcəyik. Bəzi hallarda üçüncünü Təbriz olaraq əlavə edirəm, ancaq bu dəqiq qəti məlumat deyil. Rəsmi məlumat deyil uşaqlar, yadda saxlayın. Eldənizlərin bizə bəlli olan rəsmi 2 paytaxt olub. Bir, Naxçıvan dövlət yarananda Şəmsəddin Eldəniz paytaxtı Naxçıvan etmişdi. İkinci paytaxtı da oğlu Məhəmməd Cahan Pəhləvan nə edir? Köçürür Həmədana. İndiki Cənubi Azərbaycanın şəhərlərindən biri olan Həmədan şəhərinə. Daha sonra atası kimi o da eynən Gürcülərlə mübarizə aparır, hətta Gürcüləri dəfələrlə məğlub eləyir, Gürcüstana dəfələrlə uğurlu yürüşlər eləyir və s. Daha sonra Azərbaycanın idarəsini, hansı ki mərkəzdə Təbriz idi. Burada biraz çaşdırıla bilərsiniz ki, bəli, Azərbaycanın mərkəzi Təbriz idi, amma ümumi Eldənizlərin mərkəzi Təbriz olmayıb, yadda saxlayırsınız. Çünki Eldənizlər təkcə Azərbaycandan ibarət olmayıb, baxın bir şey ki, az öncə qeyd etdim ki, İran körfəzinə qədər, Dərbənddən İran körfəzinə qədər, yəni tək hazırki Azərbaycanı əhatə eləməyib. Azərbaycanı, mərkəzi Təbriz olan Azərbaycanı tapşıracaq kimə? Qardaşı Qızıl Arslan. İndi biz onun haqqında da danışacağıq. Daha sonra bir də Qızıl Arslanı öz oğlunun Atabəyi təyin edirdi ki, ona nəzarət eləsin, onun tərbiyəsi ilə məşğul olsun. Daha sonra bir sıra ölkələrdə Eldənizlərin hakimiyyətini tanıdacaq. Amma nominal şəkildə tanıdacaq. Yəni bir çox ölkələrə bu hakimiyyəti qəbul elətdirəcək, adına pullar kəsdirəcək, hətta Əhər şəhərinə gedir, Eldənizlər dövlətinin adından pullar kəsdirir bu şəhərdə. Daha sonra Mosul, Xuzistan, Fars və Hilat. Bu 4 şəhərdə, bu 4 ərazidə nə edəcək? Hakimiyyətini möhkəmləndirəcək. Artıq Məhəmməd Cahan Pəhləvan o qədər güclənib ki, təsəvvür edin. Həmədandan başladı, Həmədandan başlayan hakimiyyət hara kimi gəldi çıxdı? Mosul, Xuzistan, Fars və Hilata qədər gəldi çıxdı. Digər indiki İran ərazisində olan şəhərlərdən söhbət gedir, Əfqanistan ərazisində olan şəhərlərdən söhbət gedir və s. Vəssalam uşaqlar, bu Məhəmməd Cahan Pəhləvanın hakimiyyətinə diqqətli oluruq, aid olan hadisələr idi. Amma Məhəmməd Cahan Pəhləvanın Ani şəhərini azad etməsi, baxmayaraq ki, eyni ildədir, 1175-ci ildədir, diqqətli olursunuz, bu Məhəmməd Cahan Pəhləvanın hakimiyyətinə aid deyil, yadda saxlayın. Hakimiyyətə gəlməmişdən öncə idi. Yəni, adam getdi, Ani şəhərini azad elədi, ardınca da hakimiyyətə gəldi. Yaxşımı? Bu belə. Bu Məhəmməd Cahan Pəhləvanın dövrü idi. 1175-dən 1186-cı ilə qədər o da güclü dövrü idi. Dövlətin inkişaf mərhələsi düzdür. Ən yüksək inkişafı biz Eldənizdə görürük, ona söz yox. Ancaq övladları da yəni ona oxşamışdı. Ataları kimi dövləti düzgün, doğru, qərəzsiz şəkildə idarə edirdilər. 1186-cı ilə qədər mövcud olur hakimiyyətdə.
Daha sonra hakimiyyətə gələcək digər qardaşı Qızıl Arslan. Biz bayaq Qızıl Arslan haqqında danışdıq ki, Şəmsəddin Eldənizin ikinci oğludur. Yaxşı, görək Qızıl Arslanın dövründə çox hadisə yoxdur. Bizə lazım olan 2-3 məsələ var. Onu yadda saxlayacağıq. Birinci məsələ nədir? Ümumiyyətlə, mənim çox sevdiyim bir şey var. Həm öz şagirdlərimdə yenə deyirəm, həm digər şagirdlərdə kim ki, yəni buna əməl eləyir, o tarifi çox gözəl yadda saxlayır. Ən sevdiyim şey bilirsiniz nədir? İlləri yadda saxlamaq, hakimiyyət illərini. Məsələn, uşaqlar bəzən deyir ki, ay mənim hökmdarın illərini boş verə getsin. Yox uşaqlar, əzizlərim. Artıq dimdəki sualları biz ildən ilə görürük, neynirlər. Məsələn, sənə deyir ki, elə 2023-cü ildə yeri gəlmişdən qəbul sualı yadıma düşdü. Bax, 12-ci əsrin 80-ci illərindən söhbət gedirdi. 12-ci illərin 80-ci illərinə aid hadisəni istəyirdi bizdən, Azərbaycana aid hadisəni. Əgər uşaq 12-ci əsrin 80-ci illərinin 1180-lər olduğunu bilirsə, 12-ci əsrin 80-ci illərinin, yəni 1180-in, 1186-nın, Qızıl Arslanın hakimiyyətə gəldiyi ili bilirsə, deməli o uşaq avtomatik olaraq hadisənin Qızıl Arslana aid olduğunu neyəcək, tapıb oradan yazacaqdır. Vəssalam. Ona görə əzizlərim, yəni demirəm, qəbulda sizə sual gəlməyəcək ki, filan hökmdar neçənci illərdə hakimiyyətdə olub. Təbii ki, din bu qədər bəsit sual verməz. Ancaq neyəcək? Sizə baxın əsrlə salacaq suallar ki, qarşınıza gətirəcək ki, 12-ci əsrin 80-ci illəri, 12-ci əsrin 70-ci illəri, nə bilim, 13-cü əsrin 20-ci illərində son hökmdar və s. Mən artıq hökmdarın hakimiyyət illərini bilirəmsə, avtomatik olaraq həmin hadisəni neyəcəm? Oradan düzgün şəkildə tapıb çıxaracağım variantını. Ona görə diqqətli olun əzizlərim. Mən uşaqlar qeyd etdiyim kimi Qızıl Arslan 1186-cı ildə gəlir hakimiyyətə, 1191-ci ilə qədər hakimiyyətdə mövcud olur və adam hakimiyyətə gələndə ilk nə olur? İlk olur ki, iri feodalları, hansı ki müxalifət var idi, hakimiyyətə qarşı çıxırdılar, onları məğlub eləsin və onların hakimiyyətini dəf edir. Hakimiyyətini deyirəm, onların müqavimətini qırır, yəni uzaqlaşdırır onları hakimiyyət, yenə hakimiyyət deyirəm. Yəni işlərdən uzaqlaşdırır ki, onlara yaxınlaşmasın, ölkənin idarəçiliyinə mane olmasın. Daha sonra nə edəcək? Daha sonra Qızıl Arslan Sultan 3-cü Toğrul və onun oğlu ilə döyüşə girəcək. 1190-cı ildə Həmədan döyüşü. Yəni onu da düzdür, lövhəmizdə yer qalmayıb. Buradan qeyd edirik 1190 Həmədan döyüşü. Biz Həmədan döyüşündə uşaqlar çox yerdə rast gələcəyik. Söhbət Azərbaycan tarixindən gedir təbii ki. 1190-cı ildə Azərbaycan tarixindən daha bir Həmədan döyüşü baş verir və Qızıl Arslan 3-cü Toğrul, İraq Səlcuq Sultanı 3-cü Toğrul və onun oğlunu nə edir? Həmin döyüşdə məğlub edir, hücumlarını dəf edir və qalib gəlir. Daha sonra isə 1191-ci ildə Sultan titulu alacaq Qızıl Arslan, ancaq həmin ad ona düşmür, belə deyək. O Sultan titulunu qəbul etdikdən sonra elə həmin ildə də sui-qəsd nəticəsində öldürülür. Ancaq öldürülsə də bir də Qızıl Arslanda ən mühüm məsələ, onu bayaq dərsin başlanğıcında dedim ki, atası ilə, Eldənizlə oxşar cəhət nə idi? Şirvanşahların asıla salınması. Qızıl Arslan görür ki, Şirvanşahların hökmdarı 1-ci Axistan artıq müstəqilliyə meyl edir, yenidən hakimiyyətə bərpa edir, yenidən onların asılılığından çıxmağa çalışır və bunun üçün dərhal yenidən hücum edir Şirvanşahlar üzərinə və Şirvanşahları, yəni Aksitanı yenidən özünə tabe edərək onu vassal asılılığına salır. Və bununla da Azərbaycan tarixində Eldənizlər dövlətində iki hökmdar, Şəmsəddin Eldəniz və oğlu Qızıl Arslan, kiçik oğlu, yəni Qızıl Arslan nə edəcək? Şirvanşahlar dövlətinə asılı hala salmaqla Azərbaycanı vahid şəkildə yenidən birləşdirəcək. Daha sonra Qızıl Arslan qeyd etdiyim kimi 1191-ci ildə Sultan titulunu qəbul etdikdən sonra sui-qəsd nəticəsində düzdür, onun əlaqəsi yoxdur, sadəcə həmin vaxt eynidir deyə deyirəm. Həmin ildə olduğu üçün deyirəm ki, bu titulu qəbul etdikdən sonra çox güman ki, adam nəzərə gəlir və öldürülür, sui-qəsd nəticəsində öldürülür. Bir də onun dövründə dövlətin ərazisi İsfahana qədər genişlənmişdi. Dərbənddən İsfahana qədər böyük bir ərazini əhatə etmişdi. Daha sonra hakimiyyət artıq zəifləyir, dövlətin artıq yavaş-yavaş sonu yaxınlaşır. Bu sonu da yaxınlaşdıran kimlər olur? Təbii ki, bacarıqsız hökmdarlar, hakimiyyətdən başı çıxmayan, ancaq vaxtını əyləncəyə, rüşvətə, boş-boş işlərə sərf edən hökmdarların nəticəsində, sayəsində dövlət artıq uçuruma getdi. Gələcək dövlətin 4-cü hökmdarı olan Əbu Bəkrin dövrünə, Əbu Bəkir də 1191-ci ildən 1210-cu ilə qədər hakimiyyətdə olur, ancaq onun dövrü artıq Eldənizlərin tənəzzülü hesab olunurdu. Nəyə görə uşaqlar? Çünki bir dövlətdə artıq dövlətə qayğı göstərilmirsə, dövlətin inkişafı, rifahı üçün çalışılmırsa, əgər hökmdarın, idarə edən şəxsin başı ancaq əyləncələrə, rüşvətə, başqa-başqa işlərə qarışıbsa, təbii ki, o dövlət nə edəcək? O dövlət avtomatik olaraq uçuruma doğru gedəcək və çox yəni çəkməyəcək, bir neçə ilə süqut edəcək. Və bundan da istifadə edəcək kimlər? Qonşular, hansı ki, nəzarətdə saxlayırlar ki, dövlət zəifləsin, həmən gedək işğal edək və qonşu düşmən dövlətlər dərhal hücum edəcək. Deməli, Əbu Bəkrin dövründə biz nə görəcəyik uşaqlar? Əbu Bəkrin dövründə görəcəyik ki, dövlətin tənəzzülü başladı. Ancaq bir müsbət cəhətini deyə bilərik Əbu Bəkrin. Pisini desək, gərək yaxşısını da deyək. Adam nə elədi? Xarəzmşah Təkəşi məğlub elədi. Düzdür. 1194-cü ildə birinci məğlub olacaq. 1194-cü ildə Xarəzmşah hökmdarı Təkəş
gəlir. Xarəzmşahlar da elə onların qonşuluğunda Səlcuqların parçalanması nəticəsində yaranan digər bir dövlət idi. Bunlar kimi Xarəzmşah təkrar gəlir 1194-cü ildə Xorasan, Rey və Həmədan. Bu üç şəhərimizi işğal eləyəcək. Bu üç şəhərimizi geri alacaq. Ancaq 1197-ci ildə onu yenidən Əbubəkir döyüşdə məğlub edəcək və Azərbaycandan qovub çıxardacaq. Ancaq buna baxmayaraq artıq dövlət yetərincə zəifləyib və buna görə də Gürcülər dərhal hücum edəcək Əbubəkirin dövründə Azərbaycana. Oxşarlıq götürürük. Gürcülərin Azərbaycana hücumu kimlərdə gördük? Başda Eldənizdə gördük. Məhəmməd Can Pəhləvanda gördük. Qızıl Arslanda Gürcülərlə bağlı bir məlumat görmədik. Amma digər son hökmdarlarda yenidən görəcəyik. Bu belə. Daha sonra sonuncu hökmdar gəlir Özbək. Atabəy Özbək 1210-dan 1225-ci ilə qədər. Onun dövrü tamam dağınıqlıq dövrüdür. Gürcülərin, Monqolların, eyni zamanda Xarəzmşahların yenidən Azərbaycana gəlişidir ki, eyni vaxtda üç düşmənin ölkəyə daxil olması nə deməkdir? Artıq paytaxtın belə deyək də silinməsi, süqutun yaxınlaşması deməkdir və nəticədə də Atabəylər dövləti 1225-ci ildə Xarəzmşahlar tərəfindən süqut eləyəcək. Sonuncu hökmdar dedik kim idi? Atabəy Özbək idi. Hansı ki Özbək öncə Əbubəkirin dövründə hakim təyin olmuşdu ora. Ancaq sonra yaxşı idarə edə bilmədiyi üçün ölkə daha da zəiflədi və xarici işğallara məruz qalaraq 1225-ci ildə Xarəzmşahlar tərəfindən süquta uğradıldı.